Bismillahirrahmanirrahim. Çox üzr istəyirəm, yadımdan çıxdı. Səbəb budaq cümləsini öyrəndik və burada səbəb budaq cümləsini baş cümləyə bağlayan because, since bağlayıcılarından və eyni zamanda as bağlayıcısından danışdıq. Halbuki biz bunu dərslikdə görmürük, amma olmasa da bu da bir bağlayıcıdır və eyni zamanda dedik ki, sadə cümlədə də səbəb izah oluna bilər və bu sadə əgər cümlədirsə, burada bağlayıcılar yox, söz önləri olur ki, bunlar da because of-dur, due to-dur və yenə də burada yoxdur. Amma thanks to, biz mətnlərdə, dərslikdə olan hansısa tapşırıqlarda bu söz önünə rast gəlirik. Amma bir bağlayıcı kimi və yaxud da söz önü kimi məhz bu dərsimizdə yoxdur. Amma bizim dərs proqramında var. Başqa, məsələn, 7-də, 8-də hansısa tapşırıqda və yaxud da hansısa bir dərsdə bunlar haqqında məlumat var və yaxud da verilib. Biz onu özümüz araşdırıb öyrənməliyik. Və bugün nə öyrənəcəyik sizlə? Gəlin baxaq. Xoş gəldiniz Nurlana xanım. Biz bu tapşırıqları axıra qədər izlədik və eyni zamanda dedik ki, burada therefore, as a result kimi zərfliklər də var ki, həmin zərfliklərə də cümlə zərfi və yaxud da sentence connector deyirik, yəni cümlə əlaqələndiriciləri deyirik. Düzdür, bunların hərəsinin başqa-başqa rolu olsa da, funksiyası olsa da cümlə daxilində, amma bir səbəbi izah etməkdən ötürü bunların da əhəmiyyətindən danışmışdıq və demişdik ki, necə fərqləndiririk biz cümlə zərflərini söz önlərindən və bağlayıcılardan. Bağlayıcılardan sonra mübtədə və xəbərin gəlməsi, tam cümlənin gəlməsi vacibdir. Söz önlərindən sonra isim və yaxud da ismi birləşmə gəlir və sizə keçən dəfə də demişdim, yenə xatırlatma eləyirəm ki, ismi birləşmə hər hansı bir sözlə, hər hansı bir nitq hissəsi ilə ismin birlikdə işlədilməsidir. Məsələn, əgər deyiriksə house, bu isimdir, my house, a house, the house, yəni hər hansı bir nitq hissəsi ilə, cümlə üzvü ilə işlənməsi, bu artıq olur ismi birləşmə. Və therefore və yaxud da as a result bugün keçən dərsimizdə keçmişdik. Bunlar da cümlənin əvvəlində gəlir və vergül vasitəsilə cümlədən ayrılır. Sözlərin, daha doğrusu cümlələri bir-biri ilə əlaqələndirir. Cümlələrin hansı ardıcıllıqla, hadisələrin hansı ardıcıllıqla baş verdiyini göstərmək üçün və yaxud da danışanın dediyi sözlərə, cümləyə münasibətini bildirmək üçün işlədilir. Və burada da therefore ona görə də və yaxud da as a result nəticəni, yəni səbəbi bildirmək üçün işlədilir. İndi biz qramma B-yə baxırıq və burada hamımız yaxşı xatırımızdadır ki, lap yaxın keçmişdə baş veribdir bu hadisələr. 44 günlük müharibə dövründə necə televizora izləyirdik və bir dənə də olsun orada prezidentimizin verdiyi intervyuləri, yaxud da çıxışlarını və yaxud da Twitter hesabında paylaşımlarını qaçırmamağa çalışırdıq. Gəlin bir qayıdaq bu dövrə və siz də mənə kömək eləyərsiniz. Baxaq görək, burada hansı sualın cavabı hansıdır. Gəlin birincidən başlayaq. Discuss the question with a partner. Deyir ki, bu sualı öz tərəfdaşınla müzakirə et. Yəni, mən bir də açmaq istəmirəm müəllim üçün olan kitabını. Orada da cütlərlə işdir. Cütlərlə iş yaxşı olar ki, hər kəs öz parta yoldaşına tərəf çevrilib, cütlük əmələ gətirib və bu sualları cütlərlə iş şəklində bilirik ki, bizim iş formalarımızdan biri də pair work-dür. Yəni, daha doğrusu iş formalarının 4-ündən biri, ən əsas iş formalarından biri cütlərlə işdir ki, buna da pair work deyirik və burada siz deyə bilərsiniz ki, bir-birinizə bu sualları verin, cavabınızı alın və bir-birinizin yazdığınız cavabları və yaxud da verdiyiniz cavabları
cavabları yoxlayın, lazımdırsa düzəlişlər eləyin, sonra isə təqdim eləyin. Which qualities and skills helped President İlham Aliyev to defend the rightful position of Azerbaijan in the international media during the 44-day patriotic war? Deyir ki, Prezident İlham Əliyevə hansı xüsusiyyətləri ona kömək etdi ki, 44 günlük müharibə dövründə beynəlxalq mətbuatda Azərbaycanın haqlı mövqeyini müdafiə etsin. Çox gözəl bir sualdır və bu suala da belə cavab verərik ki, his bravery, his high education, sonra nə ola bilər? Humanism and etc. Helped him to defend the rightful position of Azerbaijan during the 44 patriotic war. Yəni prezidentimizin hansı xüsusiyyətləri, onun cəsarəti, onun humanistliyi və digər yüksək keyfiyyətləri ona bu 44 günlük müharibə ərzində beynəlxalq mediada belə çıxışlar etməyə kömək etdi. Və baxaq görək indi bu sualın cavabı hansıdır? How many Turkish drones have you got? Bizdən soruşur ki, sizin nə qədər, daha doğrusu bizdən yox, prezidentimizə ünvanlanmış sualdır da soruşur ki, sizdən nə qədər drone var? We have enough in order to achieve our targets. We have enough in order to achieve our targets. I think you can understand me that this is the information which I prefer not to disclose. Və cavabında bizim prezidentimiz deyir ki, kifayət qədər var, yəni bu dronlar nəzərdə tutur və siz də məni başa düşə bilərsiniz ki, bu elə bir informasiyadır ki, mən onu aşkara çıxartmaq istəmirəm və bizim məqsədimizə çatmaq üçün bu dronlardan kifayət qədər var. Və bura fikir versəniz, bizim keçən dəfə öyrəndiyimiz təyin budaq cümləsidir. Təyin budaq cümləsini necə təyin edirik? Baxın, bu bağlayıcı which-dən sonra gələn budaq cümlədir və əgər bağlayıcının əvvəlində təyin olunan isim varsa, yaxud da bu isim də ola bilər, əvəzlik də ola bilər. Deməli, həmin ismi təyin budaq cümləsi izah edir. Hansı informasiyadan söhbət gedir? Onun, yəni prezidentimizin aşkar etmək istəmədiyi bir informasiyadan. İkinci sualımıza baxaq, zəhmət olmasa. Three ceasefires have already been broken. Who is to blame? Deyir ki, 3 dəfə artıq atəşkəs. Baxın, burada bir sözümüz var. Ola bilsin ki, hansısa müəllim rast gəlməyib, zəhmət olmasa qeyd edin. Ceasefire atəşkəs deməkdir. Deyir, artıq 3 dəfə atəşkəs pozulub və bunun üçün kimi günahlandırmalıyıq. Of course they needed a ceasefire in order to continue their aggression. Baxın, burada deyir ki, əlbəttə ki, onlar günahlandırılmalıdır. Gəlin, indi suala qaydaq, orada bir dənə bir ifadə var, çox gözəl ifadədir. Who is to blame? Kimdir günahkar? Baxın, belə bir ifadədir. Siz də öz danışığınızda istifadə edə bilirsiniz. Blame, günahlandırmaq, ittiham etmək. Who is to blame? Kimi günahlandırmalıyıq? Belə bir cümlə və o da deyir ki, of course they, əlbəttə ki, günahkar olardı. They needed a ceasefire in order to continue their aggression. Baxın, müəllim yoldaşlar, cümləni bütövlükdə anlamaqdan daha çox onun tərkibindəki qrammatikaya və hər xırdalıqlara fikir verməyinizi tövsiyə edərdim. Çünki bax, burada görürsünüz, in order to. Yenə də ona görə ki, çünki səbəbi izah eləyir və in orderdən sonra gələn to, bu məslərin tərkib hissəsidir və özündən sonra, in order to-dan sonra adətən məslər gəlməlidir. Deməli, onların atəşkəsə öz aqresiyalarını davam etdirmək üçün ehtiyacları var.
İndi gəlin baxaq. Needed a satisfier. Baxın, needed görürsünüz ki, keçmiş zamanda yazılıb və özündən sonra tamamlıq gəlir. Deməli, bu da həm də cümlənin xəbəridir. Deməli, bu da əsas mənalı feildir. Çünki bilirik ki, need həm modal ola bilir, həm də notional verb ola bilir, əsas məna daşıyan feil ola bilir və əgər bu keçmiş zamanda işlənirsə, özündən sonra istənilən cümlə üzvü gəlirsə, deməli, məna daşıyan feildir. Bilirik ki, modal feillər cümlədə müstəqil xəbər ola bilmir. Ona görə də özündən sonra mütləq şəkildə feil gəlməsini və özü də tuzsuz məsdər gəlməsini tələb edir. Needdən sonra əgər need bir feildirsə, yenə də feil gələ bilər, amma bir şərtlə ki, to ilə. Və davam edirik. In order to try to occupy again the territories which we have liberated. Deməli, cümlənin bir hissəsini dedim, ikinci hissəsində də deyir ki, nə dedi? Deyir ki, onların öz aqressiyalarını davam elətdirmək və ikinci hissədə də bizim azad etdiyimiz əraziləri yenidən işğal etmək üçün atəşkəsə ehtiyacları var. Və yenə də burada fikir verirsinizsə, bu bir təyin budaq cümləsidir. Çünki bağlacıdan əvvəl territories bir isim gəlir və həmin ismi which we have liberated. Yəni, hansı ərazilərdən söhbət gedir? Bizim azad etmiş olduğumuz. Bu da yenə də təyin budaq cümləsidir. Bir daha təkrar edirəm ki, yadımızda yaxşı qalsın. They came to zəhmət olmasa suala baxaq və görək ki, həmin sualın cavabı nə ola bilər? Üçüncü sualdayıq, səhv eləmirəmsə. You have bought F-60s. So, is that correct? Siz deyir F-16'lar gətirmişsiniz. Bu doğrudur. They came to Azerbaijan for military exercise. Onlar Azərbaycana military, hərbi təlimlər məqsədi ilə gəliblər. Last year, Azerbaijan and Turkey had 10 joint military exercises. Keçən il Azərbaycanla Türkiyənin birlikdə 10 hərbi təlim olub. Turkey is our ally and it is common here to have military exercises including Air Force. Türkiyə bizim müttəfiqimizdir və bizim ümumi təlimlərə, xüsusən də hava təlimləri daxil olmaqla ümumi təlimlərə ehtiyacımız var. Gəlin, baxaq görək burada hansı cümlələr var ki, biz bunu izah eləməliyik. Məsələn, burada for verir. For bir sözünüdür və özündən sonra military exercise, yəni hərbi təlim bir ismi birləşmə gəlib. Deməli, bu da səbəb bildirir. Amma bu cümlə gördüyümüz kimi sadə cümlədir. Çünki they came to Azerbaijan. Came, they came bir mübtədəsi bir xəbəri var. Nə üçün gəlib? Hara gəlib Azərbaycana? Nə üçün gəlib? Hərbi təlimlər üçün. Yəni, burada da yenə də for da səbəbi izah eləsə də bu cümlə sadə cümlədir və for da sözünüdür. Özündən sonra da yenə də bir ismi birləşmə gəlib. Last year, Turkey had joint military exercises. Bu joint military exercise'də birgə hərbi təlimlər deməkdir. Ally, müttəfiq. Air Force-da hava qüvvələri. Gəlin, davam edək. Müəllim yoldaşlar, mikrofonlarınız açıqdır. İstədiyiniz vaxt, istədiyiniz sualı verə bilərsiniz. Nə sizə qaranlıq qalsa və yaxud əlavə izaha ehtiyacınız olsa, buyurub sualınızı verə bilərsiniz. What would you like to say to the people from Şuşa, Ağdam, Cəbrayıl and other districts? Siz Şuşa, Ağdam, Cəbrayıl və digər regionlardan olan insanlara nə demək istəyirsiniz? The Azerbaijani people simply want to live in the land of their ancestors. Azərbaycan xalqı sadəcə öz əcdadlarının torpağında yaşamaq istəyirlər. They have the right to do so. Və onların bunu etməyə haqları var. Let them live there alongside us. Qoy onlar bizimlə birlikdə orada yaşasınlar. They drove us out, drive out, qovmaq deməkdir. Zəhmət olmasa qeyd edin özünüz üçün. Drove us out of there so that they could live there on their own. So that
məqsəd budaq cümləsidir. That, so that bunlar bu bağlayıcılar vasitəsilə əgər budaq cümlə baş cümləyə bağlanırsa, səbəb budaq cümləsi deyirik buna və deyir ki, onlar bizi oradan ona görə qovublar ki, orada özləri tək yaşasınlar. It is unfair. Bu ədalətsizlikdir. We can never agree to that. Biz bundan heç vaxt razılaşa bilmərik deyəsən. Bizim cavabımız bu deyil daxı. O değildi. Çok özür dilerim. Yanlış okudum. Of course, people who have launched for their homeland for 30 years want to return to their homeland as soon as possible. We will take the people there in the near future so that they can see those places. Əlbəttə ki, uzun müddətdir ki, insanlar öz torpaqlarını gözləyiblər. 30 il onlar öz vətənlərinə mümkün qədər tez qayıtmaq istəyiblər və biz onları bu yaxın gələcəkdə oraya aparacaq ki, onlar bu yerləri görə bilsinlər. So that yenə də səbəb budaq cümləsidir. So that və yaxud that, so bu bağlayıcılar vasitəsilə əgər budaq cümlə baş cümləyə birləşirsə, bu səbəb budaq cümləsidir. Nə üçün, hansı səbəbə? Ona görə ki, onlar o səbəblə ki, onlar öz bu torpaqları görə bilsinlər. What would you like to say to the people? Ve beşinci, will the two peoples be able to live together again in this geographic space? Ve ben bunu bayaq yanlışlıqla artıq oxumuşdum. Ve deyir ki, gördüğünüzdə deyir ki, biz onların bizlə birlikdə alongside, bizlə yanaşı deməkdir. Bizlə birlikdə qalmaqla etiraz eləmirik. Düzdür, onlar bizi buradan qovdular, gözləri tək qalsınlar. Amma biz bununla heç vaxt razılaşa bilmərik. Müəllim yoldaşlar, bu bizim prezidentimizin həmin o günlərdə, tarixi günlərdə beynəlxalq mətbuata verdiyi çıxışından idi. Və biz indi gəldik, bayaqlarımda biraz buna toxunduq. Artıq adverbial clause of purpose, yəni məqsəd budaq cümləsinə. Məqsəd budaq cümləsi baş cümlədəki hərəkətin məqsədini bildirir. Hansı məqsədlə bunu eləyirsən və burada da yenə də həm mürəkkəb cümlədə izah oluna bilər, mürəkkəb cümlə ilə verilə bilər və həm də deməli sadə cümlədə verilə bilər. In order to, ona görə ki, özündən sonra bayaqlarım sizə dedim, in order to məsləhətə tələb edir və bu in order to əgər varsa səbəb bununla izah edirsə, daha doğrusu məqsəd bununla izah edilirsə, onda bu cümlə sadə cümlədir. Çünki bu bir bağlayıcı deyil. In order not to, yenə də həmin bu ifadənin inkar formasıdır. For sözünüdür və yaxud da bağlayıcı da ola bilər, homonimdir. Əgər bağlayıcıdırsa, onda özündən əvvəl vergül gəlir və iki sadə cümləni birləşdirir. Baxmayaraq ki, cümlə mürəkkəb cümlədir, səbəbi izah eləyə bilər, amma bu cümlə tabisiz mürəkkəb cümlə olur. To yenə də özündən sonra məstər tələb eləyir. So that, bu da bir bağlayıcıdır və məqsəd budaq cümləsini baş cümləyə bağlayır. İndi gəlin, zəhmət olmasa bunu evə götürək, çünki mən keçən dəfə də sözləri soruşa bilmədim. Zəhmət olmasa götürün bunu. Deməli, 4-lə 5-ci trəki özünüz işləyərsiniz, 6-nı işləyərsiniz tapşırıq olaraq, xahiş edirəm qeyd edin, sabah soruşacağım və bir də 7-ni. Növbəti, bax bu listeningi bir yerdə, listening mənə gəlir ki, qalsa ola bilər, amma paragrafı gələn dəfə izah edəcəm, çünki mənə ünvanlanan sualların əksəriyyətində məhz bu paragrafı izah etməyimi istəyirlər və inşallah gələn dərsimizdə bunu izah eləyərəm. İndi isə zəhmət olmasa xahiş eləyərdim ki, sualları, deməli sözlər yox, əvvəlcə gəlin testləri yoxlayaq və sonra sözləri soruşacağım. Bunu ev tapşırıq kimi götürün. Buyurun, zəhmət olmasa açın qeydlərinizi və biz 100-dən 150-yə qədər səhv eləmirəmsə vermişdik. Bu da ideal cümlələri olmalıdır. Buyurun, suallarınızı verin. Müəllim yoldaşlar, səhvləriniz varsa deyin. Kompozit sentez değildi. Kompozit idi. Səhvəni deyərdiniz.
Gəlmə, 230, bilmədim, 3 idi, nə idi, 50-dən sonraki testlər. 80-dən idi oldu. Mən Hı hı. onu işləmişim. 200. Hə, olabilir, yanlış açmışam. Çox təşəkkür edirəm diqqətinizə görə. İndi taparam. Fərqi yoxdur. Biz burada hansı qaydalar verilibsə, Kaspini mükəmməl surətdə işləyəcəyik. Sadəcə olaraq özüm buradan başladım ki, mən bilirəm ki, müəllimlərin ən çətin əziyyət çəkdikləri məsələ buradır. Yuxarı siniflər və bir də buradakı qrammatika. Bəli. Deməli, 100-dən 150-yə qədərdir də, doğrudur? Yox, müəllimə 80-dən də doğru. Test 80 100-dən 150-yə qədər. 100-dən. Hardadır, mən görmədim. Burada o qədər test yoxdur. 80 dənə müəllimə, mən bilmirəm, 80 dənə. işləmişəm. Bəli, bəli. İndi buyurun səhvlərinizi deyin, baxaq, müzakirə edək bir yerdə. Buyurun. Deyim müəllimə mən. Buyurun, buyurun. Keçən dəfə 50-yə qədər eləmişdik, 50-dən o tərəfə 53, 54-ə izah eləyərdi, zəhmət olmaz. Bəli. Bəli. 53. Hissət, o dedi. Baxın, bu cümlə həm tamamlıq budaq cümləsidir, həm də burada başqa bir qrammatik qayda var. Direct, indirect speech dediyimiz, yəni vasitəli, vasitəsiz nitq. Və ona görə də burada təkcə tamamlıq deyil. Eyni zamanda direktdən indirektə necə çeviririk, onları da bilməliyik. Məsələn, gəlin elə birinci tapşırığa baxaq. Hissət, o dedi, əgər bizim cümləmiz məsələn vasitəsiz nitqdə sual cümləsidirsə, onda heç vaxt sual cümləsində müəllifin sözü said olmur. Çünki sual deyilmir, sual cümləsi soruşulur. Ona görə də burada said yox, asked, wanted to know, would like to know, interested, bax bu cür ifadələr olur, bu cür feillər istifadə olunur. Yəni o soruşdu, o bilmək istəyirdi, o maraqlanırdı, o istərdi ki, bilsin. Bax bu cür feillər olur. Deməli bu cümlə sual cümləsi deyil. Əgər sual cümləsi deyilsə, deməli bu ikinci tapşırıqdakı if bağlayıcı ola bilməz. Niyə? Çünki dedim də sizə bu mürəkkəb cümlə olmaqla mürəkkəb cümlədir. Tamamlıq budaq cümləsidir. Amma eyni zamanda burada vasitəli nitqin vasitəsiz nitqə çevrilməsi də var. Yəni bir sual cümləsi və yaxud da nəqli bir cümlə başqasının dili ilə deyilirsə, bir var ki, birbaşa deyirəm ki, do you speak English? Sən İngiliscə danışa bilirsənmi? Biri də var ki, mən deyirəm ki, Kəmilə xanım, yanınızdakı rəfiqəniz sizə nə dedi? Yanınızda oturan sizə nə dedi? Kəmilə xanım da deyir ki, o mənə dedi ki, məndən soruşdu ki, İngilis dilində danışa bilirəm, yoxsa yox. Bax, artıq burada bir sual cümləsini, yəni sən İngiliscə danışa bilirsənmi sual cümləsini biz çeviririk direktdən indirektə, yəni vasitəsiz nitqdən vasitəliyə çeviririk və artıq bu olur tamamlıq budaq cümləsi. Çünki deyir o dedi, nəyi və burada gələn artıq nə lazımdır bizə? Tamamlıq lazımdır. Və dedim sizə, əgər bu
bu sual cümləsi olsaydı, sual cümlələri, ümumi sual cümlələri baş cümləyə if-lə və if-və bağlayıcısı ilə bağlanır. Xüsusi növ sual cümlələri isə hansı sual əvəzliyi ilə başlayırsa, həmin sual əvəzlikləri bağlayıcı əvəzliklər olur, bağlayıcı olur və when, who, where, whom, whose. Bax, bu cür bağlayıcı əvəzliklər, bağlayıcılar vasitəsilə budaq cümləyə birləşir. Ona görə də burada biz ikini ümumiyyətlə kənara qoya bilərik. Və indi birincini niyə götürə bilmərik? Məsələn, said deyirik. Bilirik ki, say feili özündən sonra to söz önü tələb edən feildir. Ona görə də biri də götürə bilmirik. He said that, bu ola bilər. O dedi ki, tamamlıq budaq cümləsini baş cümləyə bağlayan bağlayıcıdır, ola bilər. He wanted to go away on holiday. Bu ola bilər. O nə dedi? O dedi ki, tətilə getmək istəyir. Zəhmət olmasa 3-ü götürün. 3 doğrudur. 4-ə baxırıq. He said to me he wanted to go away for a holiday. O mənə dedi, o tətilə getmək istəyir. Baxın, bu yenə də mürəkkəb cümlədir, amma burada bağlayıcı yoxdur. Bağlayıcı ola da bilər, olmaya da bilər. Bu da doğrudur. Niyə? Çünki biz bilirik ki, saydən sonra to sözünü tələb edir və bu da var. O mənə dedi ki, tətilə getmək istəyir. 4-ü də götürürük, zəhmət olmasa. He said he wanted to go away for a holiday. Bu da doğrudur. Yenə də, məsələn, bax, bu zət bağlayıcısı atılır, ola bilər. Çünki direktin belə bir qaydası var ki, dırnaq şaları atıldıqdan sonra ki bağlayıcısı zət ola da bilər, olmaya da bilər. Deməli, 5-i götürürük. Deməli, he wanted to go away on holiday. He wanted to go away for a holiday. On holiday. Bax, bu on holiday yox, for a holiday olmalıdır. Ona görə də 3 dənə burada düzgün variant var. C variantı düzdür. Nə yazmışdınız müəllimə? Müəllimə, mən 4 yazmışdım. Siz yəqin ki 5-i də götürmüsünüz, 6-nı da götürmüsünüz. 6 yox, biri götürmüşdüm. Biri götürmüşdünüz. 6 olmaz da. On holiday tətildə deməkdir. Amma tətilə getmək for a holiday ilə işlənir. Bir də 54-ü demişdiniz. Baxaq görək. 54. Əgər nə isə başa düşmədiniz, əlavə izaha ehtiyacınız varsa, xahiş edirəm dərhal soruşa bilərsiniz. Mikrofonlarınız açıqdır. I didn't know. Mən bilmirdim nəyi. Görürsünüz, yenə də tamamlıq budaq cümləsidir. Və özündən sonra bağlayıcı gəlməlidir və bağlayıcıdan sonra da tamamlıq. Mən bilmirdim where to go to. Hara gedəcəyimi bilmirdim. Bizə burada mürəkkəb cümlə deyil, amma məsdər tərkibi ilə ifadə olunubdur, məsdərlə ifadə olunubdur. Nədir? Tamamlıq. Ola bilər. Mən nəyi bilmirdim? Hara gedəcəyimi? To go. Yəni, məsdər cümlədə bir tamamlıq ola bilər. Məsdərlə ifadə olunmuş tamamlıqdır. Bir, doğrudur. Which city to go to? Mən bilmirdim nəyi, hansı şəhərə gedəcəyimi. Bu da yenə də elə demək olar ki, birdəki kimidir. Yenə də tamamlığımız deməli, to go məslərlə tərtib olunubdur və hansı şəhərə gedəcəyimi bilmirdim. Bu da doğrudur. Bu da sadə cümlədir və nə tamamlıq məslərlə ifadə olunub. Adi məslərlə. Tərkiblə yox, sadəcə məslərlə. 3-ə baxırıq. Where she had to go. Burada isə artıq bağlayıcıdır. Çünki özündən sonra mübtədə gəlib she və had to go. Bu da bizim xəbərimizdir və modal feillə ifadə olunub. Mən bilmirdim o hara gedib. Onun hara getdiyini mən bilmirdim. Bu mürəkkəb cümlədir. Tamamlıq budaq cümləsidir. Deməli, veya burada bir bağlayıcıdır. She budaq cümlənin mübtədəsi. Had to go da have to modal feilidir. Yəni xəbərimiz modal feillə ifadə olunub. 3 də düzdür. Which city she had to go? Bax, bu da doğrudur. Bayaqları bizim mübtədəmiz, daha doğrusu tamamlığımız məslərlə, sadəcə məslərlə ifadə olunmuşdu. İndi isə artıq bir cümlə var. Çünki burada nəyi bilmirdim? Onun hansı şəhərə getdiyini. She had to go. Bax, burada həm mübtədə var, həm də xəbər var. Ona görə bu da doğrudur. Where had she gone?
onun hara getdiyini. Bu isə doğru deyil. Baxın, burada söz sırası pozulub və ya she had gone olsaydı doğru olardı. Bu isə bir sual cümləsinin söz sırası var. Yəni xəbər mübtədədən əvvələ keçib. 5 doğru deyil. To I didn't know to which city had she gone. Biz bilirik ki which əgər söz önü ilə ifadə olunursa elə veya deməkdir. Veya to go. Amma özündən sonra isim gəlirsə artıq bu veya deyil. Ona görə də hansı deməkdir. Və əgər hansı mənasında işlənirsə söz önü ilə işlənmir. 6 doğru deyil. Buyurun müəllim yoldaşlar. Neçə dənə oldu? 4 dənə. Mən 4 dənə. Mən 5-i götürmüşdüm müəllimim. Tuğ işlən. Hədin qabağa keçdiyini şey eləməmişdim. Bəli. Sadəcə olaraq biraz diqqətli Yox, olmaq lazımdır. 6-nı götürmüşdüm müəllimə. İndiç olaraq elə bil yadımda saxlamışdım. Əgər in which olsa, in which veyadır da. Biz veyadan sonra Bəli. isim işlətmirik axı. Mən 6-nı götürmüşdüm, 5-i götürməmişdim. Kəmilə xanım, baxın, hara yer zərfidir. Burada sən həm də yer zərfini vermisən. City. İşlətdim. Bəli. Buyurun, başqa? Başqa sualınız yoxdur? Yoxdursa müəllim mən deyim onda 61. Buyurun, buyurun. 61. Əgər yazmamısınızsa, bu sizin üçün yaxşı deyil. Yazın. Nə qədər bacarırsınız işləyin. İnsan səhvlərini görə-görə mükəmməlləşir, təkmilləşir. Mütləq şəkildə yazın. Lucy works hard. Lucy çox gərgin işləyir. Niyə? Yenə də tamamlıq budaq cümləsidir. Və bunun tamamlıq da ola bilər, səbəb də ola bilər. Bax, məsələn, burada as yazılıb. Bu səbəbi ola bilər. As she has got an interesting job. Düzdür, burada qrammatik cəhətdən biz səbəbi verə bilərik, amma baxın, səbəb bir balaca necə deyim, mənaya uyğun gəlmir. Ona görə gərgin işləyir ki, onun maraqsız işi var. Yəni, məna uyğun gəlmir, amma qrammatik cəhətdən as bağlayıcısı, səbəb bildirən bağlayıcı olduğuna görə ola bilər. Amma məna uyğun gəlmədiyinə görə Ay müəllimə, mən o interesting oxuyub elə onu götürmüşəm. 1-5 götürmüşəm. Uninteresting olduğuna görə bunu götürməyək, bu qalır. Mən interesting olaraq götürmüşəm. Bəli, bəli. Bax, burada as-i səbəb olduğunu nədən bilək? Yadınızda saxlayın. As həm while-la əvəz olunub, zaman bağlayıcısı ola bilər. While, yəni hərəkətin davam etmə müddətini bildirən bağlayıcı. Həm də səbəb ola bilər. Bəli, bəli. Because-la, since-la əvəz oluna bilirsə, deməli, burada bir səbəb bildirir, yəni səbəb bağlayıcısıdır. İndi gəlin, baxaq görək 2-yə. 2 də olmaz, niyə olmaz? Görürsünüz ki, burada because-dan sonra of var. Deməli, bu bağlayıcı deyil, söz önüdür. Əgər söz önüdürsə, söz önündən sonra mübtədəsi xəbəri olan cümlə gələ bilməz. 2 də getdi. Despite she doesn't enjoy her job. Həm burada despite, yəni baxmayaraq ki, o öz işini sevmir, amma çox işləyir, çox gərgin işləyir. Ola bilər. Yəni, burada despite-lə verilib, özündən sonra da despite bilirsiniz ki də, baxmayaraq deməkdir. Despite of-dur, in spite of-dur, despite-dur. Bunlar söz önü olduğuna görə, bunlardan sonra da mübtədə xəbərin gəlməsi yanlışdır. Məsələn, though olsaydı, also olsaydı, while olsaydı. Çünki while-ın though, also kimi baxmayaraq ki, mənası var. Amma she deyir, she var burada, mübtədə var. Və doesn't enjoy, xəbəri də var. Burada söz önü yox, məhz bağlayıcı olmalıydı. Ona görə bunu da götürmürük. Though she has got an interesting job. Bu düzdür, çünki burada qarşılaşdırma ziddiyyət verir. Baxmayaraq ki, maraqsız işi var, amma çox gərgin işləyir. İşləyir də, işi maraqsız olsa da, bunun üçün yaxşıdır. Bu elə var qüvvəsi ilə işləyir. 4 doğrudur. Because she enjoys her job. Burada isə öz işindən zövq alır. 4-5-i götürmək lazım idi. Bu da D variantıdır. Buyurun. Müəllim yoldaşlar, kimin üçün izah kifayət deyilsə, başa düşmədisə, əlavə izah istəyirsə, xahiş edirəm, buyurun, sualınızı verin. Buyurun. 67-yə baxaq.
Bircə dəqiqə, Kəmilə xanım, kimsə nəsə demək istəyir? Buyurun, zəhmət olmasa. Hə, 67 dediniz. Bəli. Hı -hı. 67 baxaq. Hə, əsasən müəllimlərin elə problemi bu cür olandadır. Onda o qədər yaxşı bilməlisən ki, seçə biləsən. This is the hotel. İndi burada hotel həm sayılmayan isim kimi. Belə testlərdə biraz Bəli, düzgün bəli. sayı Bəli, bəli. Həm sadə isim kimi, sadə yox, cansız isim kimi verə bilər, which-lə verə bilərik və yaxud da yer zərfi kimi verə bilər ki, yer zərfi də ya in which in, yaxud da that cümlənin sonunda in və yaxud da veya ilə ifadə oluna bilər. İndi gələk baxaq görək hansıdır. Hotel where we have booked a room. Bu bizim otaq sifariş etdiyimiz, əvvəlcədən otaq sifariş etdiyimiz oteldir. Deməli, bu ola bilər. Çünki əgər veya varsa, bu cür cümlələrin sonunda sözən olmur və biz ora belə deyə bilərik ki, we have booked a room there. Əgər biz cümlənin sonunda there əlavə eləyə biliriksə, bax, məsələn, mən bilmirəm də, burada veya olar olmaz. Mən bunu necə müəyyən eləyim? Deyirəm ki, this is the hotel, we have booked a room there. Əgər there deyə bilirəmsə cümlənin sonunda, deməli, mən buna bağlayıcı kimi veya götürə bilərəm. Bu doğrudur, bir düzdür. İkidə görürsünüz, cümlənin sonunda in var. Veya bağlayıcısı olan cümlədə söz önü olmur. Ona görə də ikini götürmürük. Which we have booked a room there. Burada which ini yoxdursa, veyanı əvəz eləmiş. Nə cümlənin sonunda, nə which-in, ya in which yoxdursa, sadəcə hansıdırsa olmur. Niyə olmur? Mən bayaqlarım cümlə izaha başlamışdan əvvəl dedim ki, əgər hansı otel deyirsə, yəni əgər bir cansız ismi təyin eləyirsə, which ola bilər. Amma əgər biz ora deyə biliriksə zeyə, onda deməli burada which deyil. Which in which və yaxud da və olmalıdır. Yəni cansız isim kimi yox, məhz yer zərfi kimi götürür. In which we have, yəni üçü götürmədik. In which we have booked a room. Bu elə in which veya deməkdir. Tamamilə doğrudur. Dördü də götürürük. Zəhmət olmasa sada götürün ki, cavabımız uyğun gəlsin. Which we have booked a room in. Bu da doğrudur. Çünki in which də ola bilər, which in də ola bilər və yaxud da cümlənin sonunda in də ola bilər və hətta that olub cümlənin sonunda in ola bilər. That in that ola bilməz. Amma əgər cümlənin sonunda gəlirsə, bax 6-dakı kimi bu da düzdür. Onda elə hara deməkdir. 6 da doğrudur. Baxın müəllim yoldaşlar. That in olmaz. In that olmaz. 4-dəki kimi. Which-in həm sağında, həm solunda söz önü ola bilər. 5-dəki kimi cümlənin sonunda da ola bilər. Amma that ancaq bağlayıcı cümlənin sonunda gələ bilər. Ona görə 6 da doğrudur. In that, bax bayaq dediyim, nə sağında, nə solunda söz önü gələ bilməz. 7-ni götürmürük. We have booked a room ola bilər. Sadəcə olaraq buradakı altını götürdük. 6. Götürdük altını. Bəli, bəli, 6 doğrudur. 6 doğrudur, 7 yox. Cümlənin sonunda söz önü, yəni in ola bilər. Elə bu və-yə bərabərdir, və-yə deməkdir. Amma in zət və yaxud da zətin olmaz. Və gəldik 8-ə. 8-də elə hesab eləyin ki, birinci cümlədir və-ya we have booked a room. Sadəcə olaraq bunu. bəli, ixtisar olunub ola bilər. Əgər cümlənin, budaq cümlənin mübtadəsi varsa, onda biz bağlayıcını işlətməyə bilərik. 8-də doğrudur. We have booked a room in. Əslində bu da doğrudur. Çünki burada da bir bağlayıcı olub, which bağlayıcısı olub. Biz həmin bağlayıcını atmışıq. Bu da doğrudur. Neçə oldu? 4, 5, 6 dənə mənim. Yenə var. Mən də qutardım mənim. Daha heç kəsdə yoxdur. 68. 68. 68, xeyr zəhmət deyil. That is. Aha, bax bu belə bizim bu günlərim sizə izah etmək istədiyim xəbər budaq cümləsidir. That's what
always annoys me. What I'm always annoyed by. The only thing that always annoys me. Bu 68-i əgər biz bunu qoyuram qalır. Çünki əgər xəbər budaq cümləsini izah eləməsəm, onda bunu yaxşı başa düşə bilməyəcəksiniz. Ona görə də onsuz da bu testimiz, bu mərhələmiz başa çatır. Demək olar ki, 80 dənədir də. Mən xəbər budaq cümləsini izah eləyim, sonra qayıdıb bunu sizə izah eləyəcəm. Xahiş edirəm, yadımızda saxlayaq. Başqa var. Bugünkü dərsimizin mövzusudur. İzah eləyim, sonra soruşacağım. Var yenə səhviniz? 7-dən Neçə? əvvəl olan müəllimə, Kamilə müəllimə verən o birisi. Onu mən başa düşə bilmədim. Neçə? Daha Neçə dediniz? 67-dən əvvəl bayaq baxdığı testi. 67. 61 idi 67-dən əvvəl. Hə, 61-ci testi mən başa düşə bilmədim. 61. Bəli, bəli. Deməli, 61-də deyir ki, Lucy works hard. Birinci cümlə əgər məna uyğun gəlsə, səbəb budaq cümləsi kimi götürə bilərik. Amma burada məna uyğun gəlmir. Bu as bağlayıcısı because və yaxud da since bağlayıcısının sinonimidir. Çünki deməkdir. Götürə bilərik. Yəni cümlə qrammatik cəhətdən yanlış deyil. Amma mənaya baxın. Deyir, Lucy gərgin işləyir, çox işləyir. Çünki onun maraqsız işi var. Baxın, məna doğru deyil. Ona görə də biz bunu götürə bilmirik. Məna uyğun gəlmir. Götürmürük. İndi o birisinə because of. Because of bağlayıcı deyil. Söz önüdür. Ona görə də ondan sonra, məsələn, deyərdi, because her love for her job. Bax, belə ola bilərdi, belə bir ifadə ola bilərdi. Onun işinə olan məhəbbətinə görə. Və yaxud da because of her great love towards her work ola bilərdi. İşinə böyük məhəbbəti səbəbindən. Amma bu söz ön olduğuna görə burada özündən sonra cümlə var. Baxın, she cümləmizin mübtədəsidir. Loves, sevir. Bu da xəbəridir. Mübtədə və xəbər, yəni cümlə gələ bilməz. Çünki bu bağlayıcı deyil. Sadəcə because olsaydı, as olsaydı, since olsaydı götürərdik. Bu da yanlışdır, götürmürük. 3-ə baxıram. Despite she doesn't enjoy her job. Burada olmaz. Niye olmaz? Çünkü despite da söz önüdür. Despite her hate for her job olsaydı, öz işinə nifrət etməsinə rəğmən götürərdik. Çünki despite söz önüdür. Biz ondan sonra cümlə yaza bilmərik. Və burada isə cümlə var. She doesn't enjoy. Ona görə də 3-ü də götürmürük. So, bu bir bağlayıcıdır. Baxmayaraq deməkdir. Qarşılaşdırma əlaqəsidir. Ziddiyyət göstərir və özündən sonra mübtədə xəbər gəlməlidir ki, burada da var. She has got, onun var. Nəyi? An interesting job. Və burada da bir ziddiyyət var. O, baxmayaraq ki, maraqsız işi var, amma buna rəğmən, buna baxmayaraq, o çox işləyir, çox gərgin işləyir. Bunu götürürük, doğrudur. Because she enjoys her job. Çünki öz işindən zövq alır. Birinci zo olanda ziddiyyət bağlayıcısıdır. Ziddiyyət budaq cümləsidir. Adverbial clause of concession və because she enjoys her job da bu da adverbial clause of cause'dur. Yəni səbəb budaq cümləsidir. 4 ilə 5 doğrudur. Başa düşə bildiniz müəllimə? Çox sağ olun müəllimə, bəli. Siz sağ olun. İndi mən təklif eləyirəm ki, sözlərin artıq vaxtıdır. Mən artıq video yazını dayandırım. Sözləri də soruşum. İnşallah növbəti dərsimizdə də deməli, xəbər budaq cümləsini, yəni sabah üçün, sabah xəbər budaq cümləsini izah eləyərəm və ev tapşırığı kimi sizə ancaq 10-cu sinifin tapşırıqlarını verirəm. Baxaq görək bizim hansı testlərimiz var.